Hörmətli dostlar, əziz bloqumuzun abunəçiləri. Deməli, mən birinci öz videomu sizə çox sağ olundan başlamaq istəyirəm. Çünki bizim kanalımızda olan hədiyyəli video həqiqətən də sizin tərəfinizdən çox sayılı rəy alır. Videolarımıza baxış sayı çox əla, yəni yaxşıya doğru dəyişir. Bu məni sevindirir və mən səfərdən qayıdan kimi sosial şəbəkələrin bizim həyatımızda rolu sualına ən çox like yığan, həmçinin özümün subyektiv fikrimcə ən yaxşı cavablardan biri olan iki nəfərə hədiyyə verəcəm. Necə danışmışdıq? Sözümüz sözdür. Hələ müsabiqəmiz davam eləyir. Səhv eləmirəmsə 12-sinə qədər təyin eləmişik vaxtı və ya yadında deyil. YouTube bloqun altında qeyd olunubdur. Hələ də fikirlərinizi yaza bilərsiniz. Hələ də sizin fikirləriniz mənə çox önəmlidir. Bugün mən sizə çox maraqlı olan bir hadisə barədə öz yanaşmamı sizə danışmaq istəyirəm. Deməli, mən bu yaxınlarda, çox yaxında bir xarici şirkətə getmişdim, bunların ofisinə və elə alındı ki, mənim bu şirkətə səfərim həftənin 6-cı gününə düşdü. Həftənin 6-cı gününə düşdüyü üçün mənimlə ünsiyyətdə olan da, kontaktda olan menecer dedi ki, eybi yoxdur, mən 6-cı gündə işə çıxaram, siz gəlin, siz xaricdən gəlməsiniz, uzaqdan gəlməsiniz, gəlin məhsullarımıza yerində baxaq. Deməli, mən bunların fabriklərinə getdim və bu zaman fabrikə girmişəm. Bu adam məni fabriklə tanış eləyir. Daha da fabrik işləmir. Bu adam məni showroomla tanış eləyir. Showroomlarına baxıram, ap-havaya baxıram. Bu zaman görürəm ki, bunların ofisində bir nəfər hərəkət edir. Ofisə təxminən bir 10, böyük bir ofisdir. Təxminən bir 10-a yaxın adam işlədi. Mən soruşuram ki, bunlar niyə işlədir? Deyir ki, bu call center-dir də, yəni xüsusi şöbədir ki, bunlar mütləq növbəli sistemlə işə gəlirlər. Nə aydındır? Bir nəfər işdə fırlanır. Bu məndən salamlaşır, elə bir əyni başı var. Belə baxıram, deyirəm, yəqin bu axıran azaddır da. Və bu zaman ürəyim dözmür, deyirəm ki, bu qardaş kimdir? Təbii ki, almanca danışıram da, bu şirkət almanca. Deyir ki, bu bizim şirkətimizin sahibidir və familiyasını deyir. Şirkətin adı onun familiyası ilə adı da. Deyirəm ki, bu niyə bu vəziyyətdə burada gəzir, bəs bu niyə belə eləyir? Deyir, bu şirkətdə hər həftə bir strukturun işi ilə dərindən bir strukturda işləyir də bir növdə. Elə bil ki, o strukturun bütün detallarını öyrənir və bunun əsasında o növbəti dəfə təkliflər hazırlayır. Daha öz biznesini daha yaxşı başa düşür. Deməli, mənim fikrimcə, sahibkar, biznesmen özünün qurduğu işi, hər bir elementini tam başa düşməlidir. Baxın, burada bilməlidir demirəm, başa düşməlidir deyirəm, etməlidir demirəm. Ən azı necə etmək lazım olduğunu başa düşməlidir. Çünki əgər sahibkar, biznesmen və ya rəhbər hansısa bir strukturu başa düşmürsə, inanın ki, o strukturda olan proseslərə düzgün cavab vermir. Və o strukturda olan proseslərə düzgün cavab vermədiyi üçün onun etdiyi təkliflər anormal səslənir. Bir ki, işin içində deyil də, düşünün ki, bir adam gəlir, institutda dərs deyir, bütün günü marketing haqqında danışır və gəlir bir şirkətə marketing şöbəsinin rəhbəri. İnanın ki, başa düşməyəcək. Çünki kitablarda olan marketinglə həyatda olan marketing bir deyil. Və yaxud o, özü biznes qurmadan bir insanı düşünün, onu bir şirkətə rəhbər qoyurlar, əmsi oğlu, xalası oğlu, dayısı oğlu, bibisi oğlu, nəyinsə oğlu da. Deyir ki, mən sənə inanıram, gəl mən səni rəhbər qoyuram. Bu zaman başqa bir problem başlayır. Bizi hansı problem? Bu işin içində deyil deyə, işi başa düşmür deyə, onun verdiyi qərarlar 99% hallarda səhv olur. Mən hesab edirəm ki, biznesi idarə etməyin ən düzgün yollarından biri bundan ibarət ki, sən öz biznesində 100% iştirak etməlisən. Sən biznesində olan hər bir prosesi dərin başa düşməlisən və bu prosesin əsasında addımlar, qərarlar, fikirlər verməlisən. Necə ki, o sizə danışdığım Alman şirkəti timsalında mən hesab edirəm ki, mütləq qaydada sahibkar, işi quran, daimi şəkildə biznesinin üstündə olmalıdır. Biznesinin hər bir elementini başa düşməlidir. Və bu elementi başa düşdükdən sonra o öz əməkdaşlarına, öz işçilərinə düzgün təkliflər verə bilər. Sizinlə söhbət etmək çox xoş idi. Mən inanıram ki, öz fikrimi sizə çatdıra bildim. Əgər səs-küy varsa üzr hesab edin. Mən idmandan sonra çəkirəm videonu. Və elə alındı ki, başqa yolum olmadı. Uğurlar. Hədiyələrimi hazırlayıram, siz də kommentlərinizi xahiş edirəm, yazın. Deməli,
çox tezliklə biz qalibi görüşəcəyik qaliblə və hədiyyələrimi ona verəcəm. Bundan əvvəlki videoya baxın. O videoda demək olar ki, hər bir şeyi detaylı şəkildə izah etmişəm. Çox sağ olun.